Salam aziz dostlar ve değerli izleyiciler. Yeniden her birinize bu videomda salamlarım ve bugün maraqlı bir video mövzuyla karşınızdayım. Norveç dilində sadə cümlə strukturası necədir? Ümumiyyətlə dili öyrənməyə başlayanda ən birinci etdiyim bir faktor var. Hansı ki bu faktor düzgün cümlə qurmaq anlayışıdır. Ümumiyyətlə cümlələr necə qurulur? Ümumiyyətlə Norveç dili ingilis dili cümlə strukturasından biraz fərqlənir. Demək olar ki eynidir. Sual cümləsi necə deyirlər, inkar cümlə, təsdiq cümləsi, amma biraz fərqlənir. Sadəcə bu videomda qısa bir məlumat verəcəm. Əlbəttə ki, bilirsiniz ki, mən artıq video dərslərinə də başlamışam və ümid edirəm ki, yaxşı olacaq. Ümumiyyətlə, bu tulu göstərəcəm sizə. Burada düzgün tələffüz formaları verir. Həmişə mən bura baxıram, çünki düzgün tələffüz qurmaq mənim üçün ən vacibidir. Deməli, baxaq. Deməli, burada sadə cümlə. Baxın, demək olar ingilisində olduğu kimidir. Subject, verb hissəsidir, bir də object hissəsidir. Baxın, burada mən Norveydə yaşayıram cümləni yay, bör, i, yəni mən, yay, yaşamaq, harada Norveçdə. Eyni cümlə strukturası gəlir. Yəni burada fərqli yoxdur. Eyni cümləsi. Burada da hətta çalışmalar verir, istəsəz bunları yarada bilərsiniz. Məsələn, yenə də eyni. Baxın, fikir verin. Mən, yay, öyrənmək. Nə? Norveç dilini. Eyni cümlə strukturasıdır. Yenə də eyni qaydada. Və Norveç dilinə aid başqa bir cümlə strukturasını göstərmək istərdim sizlərə. Məsələn, baxın. Di. Oxumaq. Not. Mən oxumuram. Biraz burada bəzi fərqlər var. Amma sadədir. Yəni, mən oxumuram mənasına gəlib çıxır. Və yaxud da sual cümləsində olsun. Və yaxud da onlar oxumur. Yenə də eyni qaydada. Və yaxud da sual cümləsində olsun. Nə eşitirsən? Yenə də nə eşitmək sən? Yəni, eyni cümlə strukturası demək olar ingilisindən. Və keçən dəfə İspan dilində mən demişdim ki, aşağı linklər yerləşdirəcəm. Sadəcə yerləşdirmədim. İnşallah növbəti videolarında mən başlayıb onları yerləşdirəcəm. Sadəcə mənim göstərmək istədiyim odur ki, yəni dili öyrənməyə başlayanda əsas cümlə strukturasından başlayın və düzgün cümlə necə qurulur. Deyə bilərsiniz ki, müəllim, interneti açdınız, göstərdiniz, nə oldu ki burada? İnternet ən böyük müəllimdir və həmişə mən ondan istifadə edirəm. Və sizə də məsləhətim, çalışın istifadə edin. Baxın, o is hardan? Norveçdən. Eynidir. Və Norveç dili əslində ingilis dilinin bir formasıdır, deyərdim ki. İngilis dilini bilirsən, Norveç dilini öyrənmək çox asandır. Buyurun, növbəti videolarda görüşərik.